Hacı Qabul rayon baytarlıq idarəsi tərəfindən mövsümlə əlaqədar profilaktik tədbirlər davam etdirilir. Görülən işlər nəticəsində bu il iri və xırda buynuzlu heyvanlarda ciddi xəstəliklərə rast gəlinməyib. Hacı Qabul rayonunun heyvandarlıq təsərrüfatlarında 39 minə yaxın iri buynuzlu və 136 mindən yuxarı xırda buynuzlu heyvan saxlanılır. Ümumilikdə 8 sahə baytarlıq məntəqəsinin baytar həkimləri rayon mərkəzinə 2 qəsəbəyə və 30 kəndə xidmət göstərir. Rayon baytarlıq idarəsi tərəfindən heyvandarlıq təsərrüfatlarında malqara arasında yayıla biləcək bruselyoz, dabaq, qarayara kimi yoluxucu xəstəliklərə qarşı vaksinasiya işləri vaxtında aparılır. Görülən profilaktik tədbirlər nəticəsində bu il iri və xırda buynuzlu heyvanlarda ciddi xəstəliklərə rast gəlinməyib. Hacı Qabul rayon baytarlıq idarəsi 2017-ci ilin epizootik planına uyğun olaraq iri buynuzlu heyvanlarda dabağa qarşı, qarayaraya qarşı tədbirləri başa çatmışdır. Hal-hazırda isə nodulyar dermatita qarşı vaksinasiya tədbirləri davam edir. Xırda buynuzlu heyvanlarda qarayara, dabağ, siyə qarşı vaksinlər aparılmaqdadır. Epizootik vəziyyətdən rayonumuz sabitdir. Çiçək xəstəliyinə qarşı vaksinasiyalar yalnız xırda buynuzlu heyvanlar arasında aparılır. Bununla yanaşı, iri buynuzlu heyvanlarda bruselyoz xəstəliyini aşkarlamaq məqsədi ilə fərdi və fermer təsərrüfatlarına məxsus heyvanlardan qan nümunələri götürülərək Baytarlıq İdarəsinin laboratoriyasında müayinə olunur. Xəstə heyvanlar aşkarlanaraq təsərrüfatdan çıxarılır. Mənim təsərrüfatımda 360 baş xırda buynuzlu heyvan, 50-55 başa qədər İri buynuzlu heyvanlar var. Biz də təsərrüfatımızı genişləndirmişik. Hacı Qabul rayonunun baytar həkimləri vaxtaşırı olaraq gəlir PM-lərin hamısını vaxtı-vaxtında aparır. Mütəxəssislər malqara sahiblərinə heyvanlarının peyvəndləmə və müayinədən kənarda qalmaması üçün sahə baytarlıq məntəqələrinə və baytarlıq idarələrinə vaxtında müraciət etmələrini tövsiyə edirlər. Leyla Sultanova, İlham Cəfərli, Carçı, Hacı Qabul.